Mən deyirəm ki, məni qanunsuz çıxardıbsınız. Əgər qanundursa, mən də qanun işləyirəm. Yox, qanunsuz çıxardıbsınızsa, məni yermə pərpəleyirsiniz. Kanalımıza müraciət edən Gəncə şəhər sakini, müəllim-pedaqoqu İlham Həsənov bildirir ki, o ömrünü təhsilə qurban verib. Dərs dediyi neçə-neçə şəxslər hazırda mühüm vəzifələrdə çalışır. İlham Həsənov əlavə edir ki, o hətta hazırki baş prokuror Camran Əliyevə də dərs deyib. Təhsil sahəsində əməyinə görə müxtəlif medal və fəxri fərmanlarla təltif olunub. Bütün bunlardan əlavə o şairdir. 8 kitab müəllifi və Jurnalistlər və Yazıçılar Birliyinin üzvü Qızıl Qələm laureatıdır. Lakin bütün bunlara baxmayaraq ölkəmizdə təqaüd yaşının kişilər üçün 65 olması əsas gətirilərək vəzifəsindən azad olunub və təqaüdə çıxarılıb. Şikayətçi qeyd edir ki, onunla eyni yaşda olan həmkarı hazırda öz vəzifəsinin icrasına davam edir. Məsələ ilə bağlı dəfələrlə Ədliyyə qurumlara müraciət etsə də, Həsənov heç bir nəticənin olmadığını bildirir və kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin diqqətə alınmasını, təhsildə göstərdiyi fərqlənmələrin nəzərə alınaraq əmək müqaviləsi ilə işinə geri qaytarılmasını xahiş edir. Bu gün Təhsil Nazirinin əmri ilə 65 yaşım tamam olduğuna görə pandemiyaya dövründə, sərf pandemiyaya dövründə məni pensiyaya çıxartdılar. Mən buna etirazım yoxdur. 65 yaşım olduğuna görə. Amma Gəncədə 3 əməkdar müəllim idik. Mən, həmkarım 29 nömrəli məktəbin direktoru Valeh müəllim və 5 nömrəli məktəbin direktoru Behram müəllim. Mənnə Valeh müəllimi bizim hansı ki, siyasi arenada hörmətimiz, nüfuzumuz daha çox olduğuna baxmayaraq ikimizi çıxartdılar, Bəhra müəllimi saxladılar. Hələ bu o yza qalsın. Respublikada 100, 150-yə yaxın siravi adi məktəb direktorlarını 70, 75, 80, 85 yaşında olan məktəb müdirirlərini saxladılar. Mən məktəblə bu necə olur? Əgər bu qanundursa, qanun qarşısında hamımızın boynu qılıftan qıldan naziqdir. Qanundursa hamı zəid olsun. Hamı çıxaq. Bilək ki 65 yaşın qanundur. Hamımız pensiyaya çıxdıq. Yox qanun belə deyilsə bu nə deməkdir? Təhsil şöbə müdirləri götürüb təhsil nazirinə yazır ki, falan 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 məktəb direktirlərlə müqavilə bağlamağa xahiş edən münasibət bildirin. Təhsil Nazirliyində 2 şəxsiyyət var. Onun biri insan resursları şöbətinin müdürü Eşki Bağrovdur, digəri aparat rəhbəri Muxtar Məmmədovdur. <laughs> Hər ikisi naziri aldadırlar. Özlərinə xeyr olan dərəcədə nazirə məlumat verirlər. Kim istəyirlər, saxlayırlar, kim istəyirlər çıxaldırlar. Kimin tapşırırlarsa, o adamı saxlayırlar. Kim pul verirlərsə o adamı saxlayırlar, tapşırılmayan, pul verməyənə məni kim adamı çıxarddılar. İndi belə ədalətsizlik, belə haqsızlıq olar mı? Mən bu barədə cənab prezidentə 4-5 dəfə müraciət yazmışam. Lakin çox məlaqlıdır. Müraciətlərimi cənab prezidentə çatdırmırlar. Prezident aparatında Suleyman İsmailov kimləri, məktub gələn kimi qol çəkib göndərir Təhsil Nazirliyinə. Təhsil Nazirliyində də Eşki Bağrov, Muxtar Məmmədov kimləri naziri aldadır. Naziri aldadır. Və məlumat vermirlər. Ona görə də müraciətlərimə, şikayətimə baxan yoxdur. Mən nə deyirəm? Mən deyirəm ki, məni qanunsuz çıxardıbçınız. Əgər qanundursa, Məndə qalım işləyir. Yoq. Qanunsuz çıxardıbsınızsa, məni yermə partpa eləyin.